Herkese salam, kanalıma xoş gəlmisiniz. Aparıcı prodüser Tarix Əliyev sosial mediada canlı yayım zamanı Vəfa Şərifova və onun keçmiş həyat yoldaşı Famil, Afət Fərmanqızı və Afət Fərmanqızının həyat yoldaşı barədə yazılan suallara cavab verib. Həmin görüntüləri sizlərə təqdim edirəm. Videonu izləyib fikirlərinizi də bizimlə paylaşmağı, kanalımıza dəstək üçün abunə olmağı unutmayın. Yəni İşlanmışın yağışdan nə qorxusu, nə var onu deyirəm. Mən misal üçün Mamedin xətrini çox istəyirəm. Çünki Mamed Famildən fərqli olaraq heç vaxt qoymaz ki, onun adı allansın. Hansısa müğənni çıxsın Mameddən danışsın. Çünki Mamed özünə hörmət edir. Amma Famil özünə hörmət eləmir. Çünki Famil özünə hörmət eləsə, yığar Vəfaya xahiş edər ki, Afətə xahiş edər ki, mənimlə danışma. Çünki bu uşaqlar mənim uşaqlarımdır. Deməli, Famil qorxacaq kişidir, amma Mamed yox. Mamedi bir dəfə gəlmişdilər, çəkmişdilər. O bir aparıcı var. O gəlib çəkmişdi. Mamed Bakını dağıdırdı ki, mənim görüntüm getməyəcək efirə. Və kişi kimi də o görüntüsü getmədi. Mamed dedi, o görüntüsü getsə, mən Bakıya gəlib o kanalı məhkəməyə verəcəyim. Mamed ailəli deyil ha. Mamedin uşağı sadı yoxdur ya. Mamed subay oğlan da Afətə gedib, biraz yaşı indi az deyirdi. Mamedin də normal özünə görə yaşı var. Amma yəni, Mamed aləmi qatdı bir-birinə, hətta mənə yığmışdı gecə ilə. Ki o kanalda, ARB-də mənim görüntüm getsə, mən uçurdacağım gəlib oranı. Çünki özünə hörmət edir. Bir kişi görür ki, onun şəkilləri, videoları, toyundan videoları hansısa 300 manatlıq müğənnilər çəkiblər, paylaşıblar. Onlara zəng vurub deyə bilmir ki, silin onları. Deməli, o kişi onların yanında ayrı bir şey var. Getdiyi daha o zamanı. Bəli, Mamedin ilk evliliğiydi. Mamed evli olmayıb məncə. Mən bildiyimə görə Mamed evli olmayıb. Subay, mən bildiyimi, bəlkə səhv bilirəm. Amma məncə onun yoldaşı adı yoxdur. Yəni Afətlə Mamed özü də Rusiyanın vətəndaşıdır. Olub, nəzrin bilmirəm. Ay balam, Familin bir dənə Papa Karlısı var idi, aparıcı deyildi, kanalların birində işləyir. Ona o 200 manatlıq müğənniləri aparırdı otelləri onun yanına. Güya mən bilmirəm. Hamı da sonra Vəfa ilə reklam olunurdular. O vaxtı Vəfa bilirdi onu, olurdular. Afətin ərini görmüşsə, amma efirdə, yəni Afətin həyat yoldaşını görmək olar. Afətin həyat yoldaşını pis mənada görmürsünüz ki, Afətin yoldaşı kimi görürsünüz də. Oturub, çay içir, maşında. Bu normaldır. Afətin yoldaşını görmüşsünüz ki, hansısa bir qalmaqalda, hansısa müğənni çıxsın, desin ki, Mamedə denən ki, səni yığışdırsın. Belə söz görmüşsünüz? Yox, çünki Mamed show biznes adamı deyil. Mamed gedib manastarla bir yerdə oturmur. 200 manatlıq o müğənnilərlə bir bəli zaksı var Afətin. Mamed özünə hörmət edir. Mamed gedib o 200 manatlıq müğənnilərlə oturmur Bakıya gələndə. Başa düşürsünüz? Ağzının şorpasını axıdmır o 100 manatlıq müğənnilərə görə. Mamed özünə hörmət edən oğlandır. Başa düşürsünüz mən nəyi demək istəyirəm? Mamed də gəlsə bura o 150 manatlıq müğənnilərlə otursa, sabahlarla çıxıb Afətə söz atacaqlar. Mamed bunu eləmir, ona görə də rahatdır. Heç kim onun haqqında danışmır. Amma özünə hörmət eləməyən insan ki, hansı ki qapılarında gecə gəlib Ağşəhərdə qışqırığından qonşular oyanan adamlar ki, icazə verir ki, bugün onun şəklini qoyurlar. Müzakirə edilir. Deməli, bu adam özü istəyir də bunun. Bir adamın ki, qızının 10 yaşı var, məktəbə gedir, hər şeyi bilir və bu imkan verir ki, onun qızına bicbala deyirlər. Bu adamla nə gözləyir? Bu adam nifrətdən başqa işini qazanmır özünə. Qızı məktəbə gedir, 10 yaşı var. Bugün bütün gün onun qızının şəkilləri sosial şəbəkələrdədir. O uşaq travma ilə böyüyür. O sənin belindən əmələ gəlib. Mən Vəfanın yerinə o zaman verərəm məhkəməyə onu, apararam onu DNK elətdirərəm. DNK-ya da ehtiyac yoxdur. Metrikada Familin adı yazılıb orada. Familin adı Famil deyil də, Qeysdir adı, səhv etmirəm. Yazıb ki, misal üçün, Məryəm Qeys qızı, Məhəmməd Qeys oğlu yazılıb bu. Başa düşürsünüz? O məndə var idi o. Mən prosto Vəfa icazə vermir, mən onu paylaşım. Məndə o var idi. Mənim verilişimdə bir gün qabaq Mamed xahiş edirdi ki, onu efirdə göstərmə. Ki, mənim oğlum yekə oğlandı, belə elə. Amma məndə var o. Bir gün beynim çönəcək, mən onu paylaşacağım. Neyəcək Vəfa mənə? Sənin kimi qanunu olub da ki, yersiz qalmaqdansa,
Vəfa kimi anası var. Qeyri-qanuni nə edirsiniz? Xeyr. Qeyri-qanuni deyil. Ata adası varsa qanunidir. Atalıq haqqında arayış varsa bu qanunidir. Nə qeyri-qanunidir? Familin yadından çıxıb Vəfagilə elçi getməyi. Ay Allah, mənim ağzımı açmayın da. Mənim ağzımı niyə açırsınız? Mən bu şeyləri könül danışır. Mən istəmirəm bu söhbətlərə girim. Sonra könül mənə zəng qırıb deyir ki, sən bunları niyə danışdın? Famili deyiləmin üslab, nə bilim, kişilik nümunəsi, nə bilim, famili eləmin üslab belə dair. Au, yejizm varam. Famildir də. Mən heç vaxt bu məsələyə qarışmamışam. Çünki könül mənə deyirdi ki, qarışma bu söhbətlərə, bu ailə məsələsidir. Mən heç vaxt qarışmamışam, amma haqsızlıq görəndə susa bilmirəm. Yəni, famil mənə, hətta efirimdə də demişəm, famil necə deyə bilər tolik yalan deyir. Girin YouTube'da tarixin bir günü verilişini açın. Orada mən deyirəm ki, familin heç kimdən zaksı yoxdur. Famil mənə şəxsən deyib ki, mənim nə keçmiş xanımımla, nə Vəfa ilə zaksım yox. Çünki mən Rusiya vətəndaşıyam. O da biznesmen olduğuna görə Azərbaycanda heç onun adına yoxdur. Ona görə də mən bu haqq, başqa məsələlər mən deyə bilmərəm. Mən deyə bilmərəm famil Vəfaya nə qədər pul verib, neyini, bunlara qarışa bilmərəm. Amma famil mənə dəfələrlə zəng vurub deyib ki, ona deyən gəlsin Moskvaya, ona deyən gəlsin burada zaksa gedək, verək afəti məhkəməyə. Mənə şəxsən deyib. Ay balam, siz gördüyünüz zaks o zaks deyirdi. Siz gördüyünüz zaksın nədir? Famil indi bunu göstəribdi. Mənə amma deyirdi ki, mənə famil zəng vursun indi desin ki, mən yalan deyirəm. Görün famil onu deyə biləcək mənə. Mənə famil deyib şəxsən, mənə. Deyib ki, gəlsin Rusiyada zaksa gedim oynan, afəti verək məhkəməyə. Gəlsin mənə famil desin ki, yalan deyirəm. Famil məni yığa bilməz. O gündən deyib var da, yıxsın da məni. Görün məni yığa bilər. Famil dünən yox, sağ gün Vəfadan 50 mindir, 49 mindir pul alıb borcu. Famil belə Vəfanı istəmirsə, Vəfanın puluna niyə gedir, əyilir pula? O gün familin şoförü gedib Vəfagildən, şoför də yox, yanındakı oğlan gedib ondan 40 min, 50 min pul alıb ondan. Niyə alır ki? Afət dostumuzdur, versin də familə borca pulu 50 min. Toma, sən onun yanında olmuşsan, şam tutmuşsan, ona görə bilirsən, mən orada yoxam. Ya sən olmuşsan Toma orada, onların yanında, ya da Anon. Şam tutub orada bilir, mən olmamışım. Mən tanımıram o adam kimdir. Famil Vəfa ilə barışmaq istədi, Vəfa istəmədi, ona görə bu oyundan gəlir. Vəfayı da itirəcəyi nə olacaq ki? Dostumuz Afətdir, 5 gün danışacaq Vəfadan, 10 gün. Maşallah, Vəfanın toyları çox. Ayda 30 dənə toyu var. Afətin ayda 30 dənə toyu var. Hərəsinin toyu var. Bugünəcən Vəfa Moskvaya gedir, toylarında oxuyur, pulunu qazanır, qayıdır. Afət də toylarını oxuyur, Rusiyada qazanır. Reklam edirlər də bir-birini. Yox, mən qarışmıram. Görürsünüz, sözdür, düz dedim. Yoxsa mənim nəyimə lazımdır?